Salam dəyərli izləyicilər, mən siyasi bloger Elnur Əliyev. Bakı şəhər icra hakimiyyətinin başçısı Eldar Əzizov deyir ki, Azərbaycan Fransada da gözəl yaşayır. Zəhmət olsa videoya baxın. Azərbaycanda yaşayış səviyyəsi yüksəkdir. Özümüzü Fransa ilə də müqayisə edə bilərik. Bunu Heydər Əliyevin anadan olmasının 102-ci il dönümü münasibəti ilə tədbir və Bakı şəhər prokurorluğunun inzibati binasının yeni korpusunun açılış mərasimində Bakı şəhər icra hakimiyyətinin başçısı Eldar Əzizov deyir. O bildirib ki, bütün sahələrdə bu inkişaf hiss olunur. Start. Bu inkişaf ölkənin bütün istiqamətlərində davam edir. Millətlə məzələndir bu. Ərazilərdə işlər sürətlə aparılır. Orayla yanaşı paytaxtda və digər regionlarda inkişaf, islahatlar aparılır. Digər post-sovet ölkələrində durğunluq var, lakin bizim ölkəmizdə inkişaf sürətlə gedir. Azərbaycanda yaşayış səviyyəsi yüksəkdir. Biz bugün özümüzü Fransa ilə də müqayisə edə bilərik. Lakin biz Azərbaycanda yaşayış səviyyəsi yüksəkdirsə, Azərbaycan xalqı Fransaya niyə mühacir kimi gedir? Və yaxud da digər ölkələrə niyə mühacir kimi gedir? Ay üzdən İraq şərəfsiz, hə? Azərbaycanda adam qalmayıb, hamısı mühacir kimi Avropaya axınışıblar. Gör Azərbaycan xalqını hansı üzdən İraqlar idarə edir? Pıssın vicdanımıza qeyrət və. Sənin qeyrətinə tüpürüm elə yalansa. Sənin qeyrətini sikim elə.